Sokak reyim o derya zahram key fırsatı celbedar edin can zahram tahab Ali do bikaran deryayend Vom barzakh ma beyne do deryam zahram Hormat benegar ke dar sufufe mahşer Yek tan nabuvad savare illa Zahra Halik Halik tu kitab-i khilqa inşa farmud alem şu alif ba şudu mana zehra neca zehra hüsen söven nenedi neca zehra cavan ölen nenedi neca zehra hüsen diyen de nene Ona on defa can diyen nenedi Zeynep'in zülfünü yuvup darıyan Saçların nazile hören nenedi Nece zahra oğul dalice düşüp Çölleri derbeder gezen Nenedi, nenedi, nenedi Göz üstüde besledi cin Küller üstüde tapdı kanı Ay Zahra balası, ay İmre Abbaszade Ne güzel mehfil meclisdi şeb-i cüme Şeb-i ziyareti Ebu Abdillah Kenar-ı merkad-ı mutahhar Ferzendi Fatıma Ve ferzendi Fatıma da rozu xeyfdi Ne güzel kapıya tevessül eleydi Göz üstüde besledi cin küller üstüde tapdı kanı Dedi Hüseyin gözün aç yanı ve gelen nenedi nenedi Hey, hey istiyem el ağanın rozasından ben de çıkmayacağım Ahırda rozanı o yere getireceğim ki ağa inayet elediler Hazreti Zahra'dan icazı alacağım o rozuya bu gece benim de iltiması duam var Merzileri girip sarları da dua eyledi Ay, ah, cenazeyi Zahra'ya guslu verdi, kefen eledi Herkesinden nesi yolu bu yakşı bilər Kefenin ahir bendim bağlayanda dedi balalarım Helom mu tezevvedu min ummikum Gelinden özden ayrılın O zaman neneden ayrılma çok çetindi Evvel bileysiz kim geldi gördüler Zeynep kaça kaça özün saldı nenenin yaralısını Bah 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 Nene bile başı adol anlamay nene Bah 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 Al günlerin hemen istesin ha Ara yara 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 Akhaaaak Her bir yerde okşadılar ağladılar Ama bu gece benim rozam sana bu cümledi Cenazeni evden haric elediler İstemedim özüm sana şiir okuyam Heyfidi bu meclisi Hele bu cür roze ile isteyem şöyle mahzarında olam Cenazeni haric elediler
Gördü daldan Salman de, gördüm Hüseyin bela yana yana seslendi. Ay nana, ay nana, ay nana. Dedim oğul, ucadan ağlamayın. Mebada nenizin düşmenleri eşide. Dedi amucan, neneme sözüm vardı. Bir lahza tabutu koy yere. Salman de tabutu koyduk yere. De gördüm yavaş yavaş geldi ayak tarafından. Nenenin kefenin açtı. Yüzün koydu nenenin ayaklarına. Ya Allah, ya Allah. Elə səsləndi nənə, nənə. Özüm mənə deyib sən mənim başımı daldan ayıracaqlar. Özün deyib sən mənim cənazəm qalacaq atlar ayağının altında. Nənə bunları mənə xəbər veribsən özün. Nənə özün deyib sən xeymələrimi oturacaqlar. Amma nənə mən sənsiz Kərbəlaya gedə bilmərəm. Nana ya, bak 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 bir lahza Kərbəla ağlamaq istəyəm səndən. Nana ayağını öpəyəm Kərbəlaya tez gələsən. Ucadən Hüseyn hara yara. Xanım geldi Kərbəlaya. Amma oğlu and olsun cəddimizə, mənim əlam bu rozaba zehnimə geldi. Heç fikrimdə yox idi. Xanım geldi Kərbəlaya. Amma haralara geldi? İki yerdə geldi Kərbəlaya. Hüseyin qol almışdı nənəsindən da. Biri Hasan idi. Bab biz türlərin eşkimizdi ya bab. Burada nalə istəyəm. Biri o zaman idi geldi Nəhri Yəlqəm kənarına. Vallah biləsən nə deyəcəyəm da. Elə bir yol dedi Əbəlfəz görəyəm bu dörədən nənəm Zəhranın ətri gəlir. Ay Əbəlfəz, ağa inayət elə. Bu aşıqan ağlayanları özüm bu gecə qanlı gözümü dolandır. Bax, mərizi olan var, hacətməndi var, giriftar var. İkiminci yer hara idi, gəliyəməm oğlumun rozasinə. O vaxt idi xanım Zeynəb gəldi o çıxır yerə. Daşları oyan bir an elədi, neyzə paralarını oyan bir an elədi. Elə səsləndi Hüseyin, ya Allah, dünən gün orta çağı düşmüsən yüzünüzdə. Cinə düzəlməmsən xaki səzdə qahünlən. Hüseyin, yəqin dünən gecə gəlmişdi yanı və zəhra. Nənəmin ətri gəlir, qanlı qətli qahünlən. Ey Hüseyin, haray, haray, aldım feyzimi. Təqdim eləyəməm oğlu dua eləyələr. Elə səsləndi Hüseyin, Hüseyin, Hüseyin. Şama təsəkküllər bu oğulsuzlar qardaş. Ey Şəmsə Huda, sal yola ulduzlar qardaş. Hüseyin belə yanıyam. Hüseyin dur qoyma döylər balaca qızlar. Qardaş, hala hər yerdə sən elə bu halınla bunu mənə bir dəfə düşürər elə. Ağa dua eləsinlər məzlum Hüseyin. Uca, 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 bir də, bir də. Məzlum Hüseyin, Hüseyin, aləm sənə.
na ku. Bah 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 bah. İnşallah bir tane dua eyleyek. Dua eyleyek inşallah bu gece hanım Fatıma-i Zahra bu cema ve isteyenlere bir Kerbela ruzi eyleyek. Bir Kerbela ruzi eyleyek. Maksim benim aziz canım, aziz dostum Cenab-ı Hacı Recai Ahmedi'yle olmuşuk Kerbela'da hizmetlerinde. Bir defa bir bahem olalım inşallah Beynel Haramin'de bunu bahem diyek. Ama ne kardeş gün var öyle o niyeti ile bile oradasan. Canı Hazreti Zahra hiç ki sakit eyleşmesin. Mazlumun sen Hüseyin اللهم اجل وليك الفرج